Bu il ölkəmizdə 92 uşaq övladlığa götürülüb. Onlardan 51-i oğlan, 41-i isə qızdır. Bununla yanaşı sosial xidmət müəssisələrindən öz bioloji ailəsinə reinteqrasiya edilən uşaqlar da var. Hazırda ölkədə uşaq müəssisələri və internat evlərində 10 mindən çox uşaq var. Bu uşaqların övladlığa götürülməsi, himayədar ailədə böyüdülməsi, reinteqrasiyası istiqamətində işlər davam edir. Reinteqrasiya prosesi ölkədə yeni mexanizmdir. 2 il ərzində 100-dən çox uşaq öz bioloji ailəsinə qaytarılıb. Bu proses sürətlənəcək ona görə ki, bu il 2022-ci ilin fevral ayının 15-də ölkə rəhbərliyi valideyn vasitəsilə məhrum olmuş uşaqların hüquqlarının müdafiəsinin gücləndirilməsi istiqamətində fərman verdi ki, bu fərmanda da tapşırıqlardan biri reinteqrasiya prosesinin sürətləndirilməsidir. Ötən dövründə sosial xidmət müəssisələrindən öz bioloji ailəsinə 42 uşaq reinteqrasiya edilib. Onlardan 15-i qız, 27-si oğlandı. Ailəsinə qaytarılmış uşaqlardan 300 sağlamlıq imkanları məhdud olanlardır. Övladlığa götürmə məsələsi önə gəldi ki, onun da yüngülləşdirməsi nədən ibarət oldu ki, onlar elektronlaşdırıldı bu məsələni. Və bu çox əslində yaxşı haldır. Xüsusilə nəzər salsaq, saytın özünə daxil olub, valideyn və belə deyək, uşaq götürmək istəyən, övladlı götürmək istəyən şəxs girib özü o hüquqları ilə tanış ola bilər, sənədləşmə prosedurları ilə tanış ola bilər. İstər reinteqrasiya olunan uşaqlar, istərsə də övladlığa verilən uşaqların sonrakı vəziyyəti ilə bağlı monitoring aparılır. Uşaqların övladlığa götürüldükləri ailələrdə layiqli həyat tərzinin, fiziki mənəvi inkişafının təmin olunmasına nəzarət həyata keçirilir. Lilla Abbasova, Nuran Ələkbərli, ASTV Xəbər.